Salam, hər vaxtınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri. Kanal 3 efirində Açıq Söz proqramının növbəti buraxılışı ilə efirdik. Əziz izləyicilər, bugün tarixi torpaqlarımıza qayıdışdan danışacağıq. İrəvan xanlığımıza qayıdış perspektivlərimizdən danışacağıq. Bizimlə olun, bizdən ayrılmayın, çox önəmli mövzudur. Mən düşünürəm ki, milli məsələmizdə, milli dəyərlərimizə qayıdışda da bu məsələnin, bu tendensiyanın çox önəmli yeri var. Ona görə mütləq bizi izləyin, bizi paylaşın, bizi bəyənməyi unutmayın ki, milli problemlərimizin həllində sizinlə bərabər onların həlli istiqamətində öz addımlarımız olsun. Bizdən ayrılmayın, az sonra sizinləyik. Əziz dostlar, verilişimizin qonağı, bugünkü Açıq Sözün qonağı, dəyərli aləmimiz, Ərciyəc Universitetinin professoru, əlbəttə ki, İrəvan Türk Cumhuriyyəti Millət Şurasının sədri Qafar Çaxmalıdır. Qafar müəllim, xoş gördük sizi. Xoş gördük, xoş gördük. Dəvətinizə görə minnətdarım. Biz təşəkkür edirik, gəldiniz. Yəni, vətəninə vətənə xoş gəldiniz. Artıq bir il, üç aydır, səhv etmirəmsə, mən 2020-ci il may ayının 9-u idi elan ediləndə, yaxşı xatırlayıram. İrəvan Türk Cumhuriyyəti biraz fərqli adla elan edildi. Sonra Millət Şurasının qərarı... Qərbi Azərbaycan İrəvan Respublikası adı ilə çıxdıq ortaya. Daha sonra çox böyük müzakirələr getdi və adını dəyişdirdik. İrəvan Türk Cumhuriyyətini daha uyğun gördülər. Hər halda xeyirli uğurlu olsun. Ad şərtidir. Əsas o torpaqlara qayıdışımızın, haqlı olaraq, millət olaraq o torpaqlara qayıdışımızın reallaşmasıdır. Qafar müəllim, biz keçən il bu təsis olanda fərqli-fərqli reaksiyaların şahidi olduq. Təbii ki, verilişimiz boyunca onlara da işarə edəcəyik. Amma bir də sentyabrın 27-sindən noyabrın 8-inə deyək, çünki 9-undan 10-una keçən gecə bağlanan saziş biraz fərqli qəbul olunur cəmiyyətdə ilə bizim tərəfimizdən. Ona görə də Şuşa zəfərinə qədər olan dönəmi dəyərləndirək. Ordumuz, millətimiz, dövlətimiz böyük zəfərlərə imza atdı və sizin may ayının 9-unda təsis etdiyiniz İrəvan Türk Cumhuriyyətinin perspektivi daha da böyüdü. Bunu açıq etiraf etmək lazımdır. Mən istəyərdim ki, elə savaş dönəmindən sonra, çünki danışa da bilməmişim bu müddətdə, siz Türkiyədə idiniz, universitetdə idiniz, orada təhsillə məşğulsuz, yəni daha doğrusu tədrisinə. Ona görə mən istəyərdim ki, Qafar müəllim, bu məsələdə ilk öncə zəfərdən sonraki İrəvan Türk Cumhuriyyətinin fəaliyyət perspektivlərini, fəaliyyət istiqamətlərini sizdən eşidək. Buyurun. Çox sağ olun. Bu çox doğru bir istiqamətdir. Yəni siz tərəfdən qoyulan istiqamət müharibədən sonra həm İrəvan Türk Cumhuriyyətinin qarşısında duran məsələlər var. Həm də biz həmin dövrdən indiyə qədər o saziş deyək də, o saziş bağlanandan indiyə qədər bölgəmizdə gedən prosesləri bir aydınlaşdırmalıyıq ki, yəni qarşımızda duran hədəflərə çatmaq üçün nələr edəcəyimizi bilək bu mənada. Ona görə yəni həmin dövrdə, yəni noyabr ayının 10-undan sonra bölgədə yeni bir siyasi situasiya ortaya çıxdı. Və məğlub olan ölkə, kapitulyasiya sənədini imzalayan ölkə o öhdəlikləri yerinə yetirməli idi ki, bizim də hədəflərimizin doğrultusunda atdığımız addımlar effekti olsun. Amma bilirsiniz ki, o maddələr ki var, o maddələrin bir çoxlarını Ermənistan yerinə yetirmədi və arxasında da bilirsiniz, Rusiya nə qədər tərəfsiz görünsə də, tərəfsiz özünü göstərsə də, arxasında da yenə Rusiya dayanır. Ən önəmli şeylərdən biri ondan ibarətdir ki, Dağlıq Qarabağın işğaldan azad olunmamış hissəsindən erməni hərbi birləşmələri çıxarılmayıb və biz öz dövlətimizin suverenliyini orada təmin eləyə bilməmişik. Və bu indi gələcəkdə sülh sazişindən danışırlar, gələcəkdə Ermənistandan kommunikasiya xəttlərinin açılmasından danışırlar. Mənə elə gəlir ki, həmin məsələlər həll olunmadan bu işləri görmək
mümkün olmaz. Ermənistan istəyir ki, özünü xilas eləsin. Bu məsələdə biraz Rusiyaya güvənərək yenə də silahlansın, hansısa etapda istədiklərini alsın, hansısa etapda Azərbaycanın azad elədiyi torpaqların bəzi yerlərini geri götürsün. İndi Hadrutdan bəhs eləyirlər Ermənistandakı, biz Hadrutu geri almalıyıq. Şuşa ilə bağlı bilirsiniz, son dövrlər çox böyük təxribatlar var, yəni Şuşa atəşə tutulur, atəşkəs pozulur. Bu atəşkəsin arxasında da müəyyən məramlar var. Ermənistan istəyir ki, və Ermənistan da və həmin qüvvələr də istəyir ki, belə bir algı oluştursunlar ki, dünyaya bir versinlər ki, bu münaqişə başa çatmayıb. Münaqişə başa çatmayıb və oradakı əhali, erməni əhalinin müəyyən bir statusu olmalıdır. O statusu yenidən diriltmək istəyirlər. Yəni, bölgədə bu gərginlik davam eləyir. Amma İrəvan Türk Cumhuriyyəti qarşısına aydın bir məqsəd qoyub. Öz dədə-baba torpaqlarımıza dönmək, nə yoldan olur olsun. Biz çünki indi silah götürüb əlimizə gedib vuruşası deyilik. Biz hüquqi mücadilə veririk indiki halda, amma lazım gələrsə, sabah tutaq ki, yeni bir müharibə, bir lokal müharibə və yaxud belə məhəlli bir müharibə olarsa, şübhəsiz ki, İrəvan Türk Cumhuriyyəti bu meydanda olacaq. Yəni, bu meydanda olacaq. Biz indi sülh danışıqlarından söhbət gedir, ona mən istəyirəm, toxunmaq istəyirəm. Hər zəhmət olmasa, əlbəttə ki, bizim problemlərdən də danışacaq, qaçqınların statusundan danışacaq, amma bu müzakirələr bizim üçün önəmli sonuzla bitməsə, bizim bu İrəvan Türk Cumhuriyyəti ilə bağlı perspektiv fəaliyyətlərimiz üçün də bir əngəl olacaq. Mən belə başa düşürəm. Buyurun, sülh müzakirələrimiz. O statusla bağlı, indi gələcəkdə biz danışarıq, yəni ermənilərin status istəməsi və sülh prosesinin başlaması və imzalanmasından bağlı İrəvan Türk Cumhuriyyəti özünü orada mütləq görür. Yəni, bu prosesdə, o danışıqlarda mütləq görür. Yəni, tərəf kimi mi? Tərəf kimi, təbii ki. Çünki bizim iddiamız indiki Ermənistan ərazisi nədir? Bəlli bir bölgələrə deyil. Tamamilə biz əvvəldən də bəyan elədik ki, biz Ermənistan adlı devləti tanımırıq. Çünki bu, Azərbaycan ərazisində qeyri-qanunu qurulmuş bir dövlətdir. Amma bizim əhalimizin zaman-zaman çıxarılan əhalinin yalnız 1988-89'da çıxarılan əhalidir. 48-53 var ondan öncəki dövlət. Zaman-zaman çıxarılan əhalinin bu əhalinin sayı da 5 milyondan artıqdır. Yəni, ora kökənli insanların sayı 5 milyon. O əhalinin öz dədə-baba torpaqlarına dönmə haqqını versinlər. Bu dönmə haqqını vermək üçün Ermənistanla danışıqlar gedərsə, yəni bu sülh danışıqları gedərsə, mütləq bu məsələlər qoyulmalıdır ki, orada o Azərbaycanın əhali yaşayıb, Azərbaycan xalqının bütün maddi mədəniyyət sərvətləri orada qalıb. Yəni bizim... Bu artıq hüquqi müstəvidir də? Hüquqi müstəvidir, bəli. Biz o danışıqlarda mütləq iştirak eləməliyik, bir tərəf kimi qoymalıyıq. Həm də paralel var, baxın. Dağlıq Qarabağdan işğaldan azad eləmədiyimiz ərazi var. O əraziyə erməniləri Rusiya sülh məramlı qüvvələrinin kömək ilə, yardım ilə gətirib yerləşdirirlər. Azərbaycan ərazisidir. Bəs oradan da çıxan əhali var. Milyonlarla əhali var. O əhalinin haqqı niyə verilmir? Və o əhalinin də ora köçüb yaşama haqqı var. Ən azından deyək ki, Azərbaycanın işğaldan azad elədiyi Laçın, Kəlbəcər bölgəsinə yaxın ərazilərə, şərqi zəngi, qərbi Zəngəzura yerləşdirilməsindən söhbət gedə bilər. Bizim cəmiyyətdə artıq bu oturub Nüvədi kəndindən bağlı məsələ var. Nüvədi kəndi də qeyri-qanunu 1929-cu ildə Ermənistana verilib. İndi Nüvədilər imza toplayırlar. Biz də müraciət eləmişik bizim Milli Məclisə ki, bu məsələyə baxsınlar.
ve o mesele hallini tapsın ki müvəddilər ora qayıtsınlar. Bir de orada bir Zəngəzur dəhlizi olacak. O dəhlizin sahilindədir bu, kənarındadır bu kənddə. O dəhlizin perspektivinə nə qədər inanırsınız? Mən inanıram dəhlizin perspektivinə. Çünki biraz əvvəl dediyim kimi 10 noyabr sazişində Ermənistan öhdəsini alıb və bu iş üçün də Rusiyada, Türkiyədə və digər bölgədə marağı olan ölkələrin təhkidi var ki, bu dəhliz açılsın. Avropa Birliği də buna isti münasibət göstərir və digər ölkələrdə. Bu dövlətlərin, bölgə dövlətlərin maraqları çərçivəsində olan bir işdir və o əgər bizim Azərbaycan prezidenti də dəfələrlə dedi ki, əgər Ermənistan buna razılaşmasa, biz buna zor tətbiq eləyib o dəhlizi açacağıq. Bu dəhlizin açılması çox önəmlidir Azərbaycan üçün də və İrəvan Türk Cumhuriyyətinin də hədəfləri daxilindədir və mən inanıram ki, bu dəhliz açılacaq. Ermənistan bundan qaça bilməz. Çünki əgər buna razılaşmasa, bizim əlimizdə alternativlər var, rıçaqlarımız var əlimizdə. Deyək ki, Laçın dəhlizinin, Laçın koridorunun bağlanması kimi əlimizdə bir vasitə var. Onu tətbiq eləyə bilərik. Azərbaycanın əlində, Azərbaycan bu məsələdə indiki halda həm Ermənistana yəni kapitulyasiya sənədini imzaladıb, həm də bir neçə dəfə Ermənistandan güclüdür. Siyasi olaraq da, hərbi olaraq da biz bu məsələdə haqlıyıq, güclüyük, ədalət bizim tərəfdədir. Çox təşəkkürlər, Qafar müəllim. Haqlı olmaq bir tərəfdədir, amma güclü olmaq özü də mübahisəyə və müzakirəyə açıqdır. Mən düşünürəm ki, Azərbaycan-Ermənistan müqabilində tarix boyu haqlıdır. Nəyə görə haqlıdır? Ən son 100 illik tariximizə baxanda hər zaman bizi soyqırma məruz qoyan ermənilərdir. Yəni, hüquq müstəvisində də bizim əlimiz açıqdır. Amma bir də var reallıq. Reallıq nədən ibarətdir? Erməniləri Rusiya dəstəkləyirmi? Dəstəkləyir. Fransa dəstəkləyirmi? Dəstəkləyir. Amerika Birləşmiş Ştatlarında çox ciddi erməni lobbisi var və onların fəaliyyəti olduqca kəsərli olub bu ötən müddət ərzində. Və bu prosesin başında bir müsəlman ölkələr də var. Məsələn, İranın mövqeyi. İran sentyabrın ortalarında Qarabağ ruslar tərəfindən silahlandırılanda İran onların öz ərazisindən icazə verirdi. Yəni, bizim bəxtimiz qonşularımızda da gətirməyib. Bir tək bizi dəstəkləyən Türkiyədir, o tərəfdə Pakistandır, bu tərəfdə Ukrayna, İsrail. Hər halda sağ olsunlar. Mən nəyə görə deyirəm ki, Zəngəzur dəhlizinin perspektivini necə dəyərləndirirsiniz? Deyirsiniz ki, bu məsələyə müsbət baxıram, çox gözəl. Amma hər dəfə o sazışın, o kapitulyasiya aktı mən saymıram şəxsən, bundan bağlı da yəqin ki, fikrimiz ayrıla bilər. Amma o sazışın tərəflərindən biri Rusiya açıq-aşkar ermənini müdafiə edir. Laçın dəhlizini deyirsiniz, Laçın dəhlizinə bugün bizim yalnız rusların icazəsi ilə girmək imkanlarımız var. Çünki sərhədçilər deyir ki, bizim vəziyyətimiz yaxşı deyil, silahlarımızı aşağı qoyub keçməliyik. Azərbaycan bayraqlarını götürürlər oradan keçəndə və o Laçın şəhərinin mərkəzində belə Rusiyanın bayrağı var. Bütün bunlar Azərbaycanın siz deyən kimi suveren hüquqlarının pozulmasıdır. Belə bir şəraitdə o məsələyə pozitiv baxışın, o məsələyə perspektivli baxışın arxasında sizcə nə dayanır? Hə, Azərbaycan güclüdür, Azərbaycan haqlıdır. Amma ermənin də tərəfində Rusiya dayanır. Bu reallıqda biz nə etməliyik? Bilirsiniz, siyasi proseslər dəyişir. Yəni, siyasi proseslər də yerində qalmır. Müəyyən dövr ola bilsin ki, biraz gözləmə mövqeyi tutur Azərbaycan dövləti. Bəzi hallarda Rusiyanın istəklərini, Rusiyanın təbii ki, bu bölgəyə ordu olaraq gəlib yerləşməsinin məqsədi var və burada qalıcılığını təmin eləmək istəyir. Ermənistan erməniləri bir vasitə kimi görür. Ona görə biraz zamana da bəlkə ehtiyac olacaq. Bu mənada mən fikirləşirəm ki, biz çox da yəni özümüzü belə deyək, yəni çox da şey pessimist olmayaq. Yəni pessimist olmayaq. Biz çox böyük zəfər qazanmışıq və bu xəyal belə eləmədiyimiz bir an baş verdi keçən ilin sentyabrın 27-sindən sonra, yəni bizim
qələbəmiz təmin olundu. Amma bir yerə qədər icazə verdilər. Bir yerə qədər icazə verdilər. Burada siz dediyiniz dövlətlərin də şübhəsiz rolu var. Ermənistanın arxasında olan güclərdə. İndi də Azərbaycana təziklər olunur. Bunu belə qəbul eləmək lazımdır. Azərbaycana elə təziklər olunur ki, ermənilərin o bölgədə yaşaması, onların hansısa bir statusa malik olmasından bağlı təziklər var. Minsk qrupunun yenidən dirçəldilməsi məsələləri var, təziklər olunur. Amma Azərbaycan hələ ki bunlara dirənir. Hələ ki dirənir, mənə elə gəlir ki, müəyyən güclü olmaq, bayaq ondan danışdıq. Güclü olsan, onlar sənə bəzi şeyləri qəbul elətdirə bilməzdər. Yəni, bax, deyək ki... Yəni, mövqe qoymalıyıq. Mövqe qoymalıyıq, bəli. Rus sülh məramlarının bu bölgədə olması artıq reallıqdır. Mən həmişə demişəm ki, Ruslardan əməkdaşlıq eləməkdən söhbət getmir. Ruslardan işləmək lazımdır. Haradasa bizim dövlətimizin maraqlarından çıxış eləyib bəzi şeyləri qəbul elətdirmək lazımdır. Məsələn, Rus sülh məramlıları bura bölgədə bir sabitliyi təmin eləmək üçün gəliblər və əhalinin köçürülməz. Nəyə görə erməni əhalisi köçürülür, amma Azərbaycan əhalisi Dağlıq Qarabağın o işğaldan azad olunmamış ərazisinə köçürülmür. Azərbaycan bunu qoymalıdır ki, biz Xan kəndində gedib yaşamalıyıq, Xocalıda gedib yaşamalıyıq. Bizim ərazidirsə bunu qəbul elətdirmək lazımdır. Biz də Rusiya ilə bağlı müəyyən diplomatik işi hərəkətə keçirməliyik. Elə durub gözləsək ki, bu reallıqdır. Bu Ruslar burada gəldilər, 5 il burada bu onların dedikləri olacaq kimi deyil. Yəni şübhəsiz ki, Ruslar ermənilərin tərəfindədir. Mən də həmişə onu bilirəm, yəni bunu qəbul eləmişəm ki, Rusiya Ermənistanı indi də silahlandırır, gələcəkdə də silahlandıracaq. Çünki Ermənistandan vaz keçməyəcək. Çünki Ermənistan onun üçün bir forpost kimi lazımdır. Rusiyanın o imperial maraqlarının təminatçısı Ermənistandır. Azərbaycan deyil, Gürcüstan deyil, hansısa bir başqa ölkə deyil. O mənada biz Rusiya ilə çox ciddi şəkildə həm diplomatik, həm də deyək ki, bölgədəki onun atdığı addımların qarşısını almaq tədbirlərini görməliyik. Bəzi hallarda bu sərt tədbirlər də ola bilər. Yəni, Rusiyanın özünü yerində oturtmaq lazımdır ki, deyək ki, bu yaxınlarda Rusiya sülh məramlarının yaxınlığından Azərbaycan əraziləri atəşə tutulub. Bunu bir nota şəkilində, protest şəkilində Rusiyanın nəzərinə çatdırmaq lazımdır. Rusiyanın səfirini Xarici İşlər Nazirliyinə dəvət eləyib nəzərinə çatdırmaq lazımdır. Yəni, Azərbaycan gücünü göstərməlidir. Allaha şükür ki, Azərbaycan tək deyil, siz də vurğuladınız. İndi Azərbaycanın arxasında Türkiyə kimi bir NATO ölkəsi var, qüdrətli bir ölkə var. Və Türkiyəni də bu proseslərin içinə daha aktiv şəkildə olmağa, yəni bizdən asılı olan səbəblərdən olmağa, yəni şərait yaratmalıyıq. Bu şəraiti biz yaratmalıyıq ki, Türkiyə burada aktiv olsun. Bir şeyi də vurgulayım, Türkiyə ilə Rusiya bir monitoring mərkəzi yaratdılar. Baxın, son zamanlar o monitoring mərkəzinin elə bir rolu yoxdur, yəni müşahidə elə, tutaq ki, Azərbaycan əraziləri, Azərbaycan kəndləri, şəhərləri atəşə tutulur Ermənistan tərəfdən. Bu monitoring mərkəzi nə iş görəcək, nəyi yerinə yetirəcək, o hələ də bəlli deyil. Bunu da biraz aktivləşdirmək lazım. Türkiyə qardaş ölkə olsa da və burada əgər Azərbaycanın razılığı ilə bura gəlib bu proseslərə nəzarət edirsə, o nəzarətin mexanizmlərini daha da gücləndirmək üçün Azərbaycan tələflər qoya bilər. Həm Rusiyanın qarşısına, həm Türkiyənin. Onlar hansısa şəkildə arbitrdirlər. Bu arbitrə də gərək nəzərinə çatdırasan ki, belə məsələləri diqqətə alsın. Qafar müəllim, deməli, İrəvan Türk Cumhuriyyətinin varlıq fəlsəfəsində təbii ki, doğma yurda qayıdış var, tarixi torpaqlara qayıdış var.
Və bayaq da verilişimizin əvvəlində qeyd etdim ki, o qayıdışı bu 44 günlük savaşda bizim əskərimiz, bizim dövlətimiz, bizim millətimiz o qayıdış perspektivlərini önümüzə qoydu müəyyən mənada. Sadəcə olaraq, indi qarşımızda yenə maniyələr var. O maniyələrdən biri kimi və birincisi kimi mən şəxsən Rusiyanı görürüm. Çünki həmin Rusiya 1921-ci ildə həmin torpaqlarda qondarma bir erməni dövləti yaratdı. Türk torpaqlarında erməni dövləti yaratdı. 1921-ci ilin aprelinə qədər formalaşdı o Zəngəzurun verilməsi prosesi. Amma zaman-zaman Cumhuriyyət qurucularımızın üzərinə gedirlər ki, niyə İrəvanı 1918-ci ildə verdiniz? Faktiki olaraq, onda Azərbaycan Cumhuriyyəti də yeni yaranmış. O torpaqlara nəzarət bizdə deyildi ki, biraz haqlı olmaq lazımdır, biraz vicdanlı olmaq lazımdır məsələdə. Azərbaycan xalqı, Azərbaycan dövlət Fətəli Xan Xoyskinin özünün bununla bağlı açıqlaması var ki, biz böyük ürək ağrısı ilə İrəvanı güzəşdə getdik ki, amma bir də Qarabağa, bir də Zəngəzura ərazi iddiaları irəli sürməsin. Yəni, belə bir reallıqda bizim gözümüzün qarşısında Ruslar Sovet dövləti yaranandan sonra da Bolşeviklər hakimiyyətə gələndən sonra və Azərbaycanda Bolşevik inqilabı, Bolşevik dövlət hərbi çevriliş reallaşandan təxminən bir il sonra Zəngəzur da verdilər ermənilərə Stalinin bilavasitə əmri ilə. İndi də həmin proses sanki təkrarlanır. Amma bu prosesin önündə bir də Azərbaycan, Türkiyə, Pakistan Bakı bəyannaməsi imzalandı və biz də böyük, yüksək səviyyədə onu təqdir etdik, çox gözəl. Amma ondan sonra Rusiyadan çox qəribə bir bəyanatlar səsləndi Azərbaycan haqqında. Məsələn, Rusiya Dövlət Dumasının deputatı, Liberal Demokrat Partiyasının sədri Jirinovskinin bəyanatı, ümumiyyətlə, prezidenti də hədəf almışdı, halbuki prezident onu zamanında yüksək səviyyədə qarşılamışdı. Yəni, Rusiya zaman-zaman öz sözlərini öz avanturistləri tərəfindən deyir. Necə düşünürsünüz? Rusiyanın bu siyasət deyirsiniz ki, Ruslarla işləmək lazımdır. Belə bir Rusiya ilə nə dərəcədə işləmək olar? Hansı səviyyədə işləmək olar? Bilirsiniz, siyasi o dövrü siz xatırlattınız. O dövr çox gərgin bir dövrdür. Yəni, Azərbaycan xalqının da öz müstəqil dövlətinə sahib olma dövrüydü və əraziləri, hansı ərazilərdə Azərbaycan Xalq Cumhuriyyəti elan olunmuşdursa, İndi biz onun varisiyik, Azərbaycan Respublikası varisidir. Biz bu məsələni çox qabartmırıq, amma nahaq yerə qabartmırıq. Çünki Azərbaycan Respublikası 1991-ci ildə Konstitusiya aktında Azərbaycan Xalq Cumhuriyyətinin varisi olduğunu ortaya qoyub. Və 114 min kvadrat kilometrlik bir ərazi Azərbaycan ərazidir. İndi ermənilər sərhədlərin demarkasiyası, demilitasiyası ilə bağlı məsələni qoyanda deyirlər ki, Sovet dövründə olan ərazilər müəyyənləşsin. Amma biz məsələni Azərbaycan Xalq Cumhuriyyətinin dövründə olan ərazi ilə götürməliyik. Çünki Azərbaycan Respublikası dediyim kimi Azərbaycan Xalq Respublikasının varisidir, Xalq Cumhuriyyətinin varisidir. Bilirsiniz, Rusiya harada varsa, biz görmüşük ki, orada bəlalar olub, orada bir işğalçılıq, imperialist bir siyasət güdülüb, bölgəmizdə də belədir. Amma mən o reallığı nəzərə alıb deyirəm ki, Ruslarla işləmək lazımdır. Rusların işləmək o mənada ki, bəzi şeyləri onlardan tələb eləmək lazımdır. Müqavilə imzalanıb, üç tərəfli, üç ölkənin başçısının imzası var. Onun arxasında Rusiyanın da imzası var ki, erməni silahlı birləşmələri Dağlıq Qarabağın indiki işğaldan azad olunmamış ərazilərindən çıxarılmalı. Rusiyadan tələb eləmək lazımdır ki, bunu çıxarılsın və biz də yardım eləməliyik ki, necə çıxarsınlar, necə eləsinlər. Biz bunu tələb eləməsək, Rusiya heç vaxt onu çıxartmayacaq, daha da gücləndirəcək, silahlandıracaq. Mən bu mənada deyirəm ki, Rusiya ilə işləmək lazımdır. Qaldı Rusiyanın bu bölgədə maraqlarına, şübhəsiz ki, o da bəllidir. Rusiya bu bölgədə maraqları var. Çünki biraz geniş, qlobal baxsaq, Gürcüstan artıq Rusiyanın nəzarətindən çıxıb, Ermənistanda da
belə fikirlər səslənməkdədir. Ermənistanı mən izləyirəm və Ermənistanda gedən proseslərə baxıram. Ermənistanda da artıq Nikol Paşinyanın yenidən hakimiyyətə seçilməsindən sonra anti-Rusiya fikri, anti-Rusiya düşüncəsi artmağa başlayıb və hətta bəzi partiya rəhbərləri Rusiyanın çıxıb getməsiylə bağlı Azərbaycanla əməkdaşlığa getməyə qədər siyasət yürütməyi təklif edirlər. Yəni ki, Azərbaycanla bir yerdə Rusiyanın bölgədən çıxıb getməsi üçün çalışmaq lazımdır. Amma Rusiya imperialist bir dövlətdir. Bu bölgədən getməsini mən düşünmürəm və gələcəkdə də Rusiyanın bu bölgədə apardığı siyasət anti-Azərbaycan siyasəti, anti-Türkiyə siyasəti olmalı olacaqdır və biz Türkiyənin bölgəyə daxil olmasından müəyyən dərəcədə bu imperialist siyasəti azalda bilərik. Amma onu tamamilə aradan qaldıra bilmərik. O daha geniş qlobal dünyada gedən siyasətlə bağlı olacaq şübhəsiz ki, çünki Rusiya ilə bağlı Amerikanın da və başqa Avropa Birliyində müəyyən planları var. Biz bəzi hallarda bunları da gözləməliyik. Hər halda postsovet məkanında baş verən proseslər bizdən də yana ötməyəcək. Elə məsələn, Belarusiyada yaxın aylarda prosesin daha da aktivləşməsi gözlənilir. Bu da bir başqa mövzudur. Qayıdaq ana mövzumuza İrəvan Türk Cumhuriyyəti ilə bağlı danışaq. Qafur müəllim, mən bu ötən bir ildə sizin Cumhuriyyət, İrəvan Türk Cumhuriyyətinin rəhbərliyində təmsil olan dostlarla elə bu studiyada da, canlı bağlantımızda da, digər ki, onlayn bağlantımızda da bu sualı soruşmuşam. Bizim 90-cı illərdə əhalimizin, yəni İrəvandan deportasiya olunan, İrəvan xanlığına deportasiya olunan insanlarımızın əllərində bir Armiyanskaya SSR adlı pasport var idi. O pasportların taliyi necə oldu? Çünki yeri gəlmişkən deyim, 2015-ci ildə mən hörmətli Yasəmən xanım Qaraqoyunlu ilə bir qrup ziyalı ilə, məsələn, Cavanşir Əmir Haşimi, Güney Azərbaycan Kongresinin sədri və Qarabağ Cəmiyyətinin sədri, biz İsveç Xarici İşlər Nazirliyinə görüşə gedəndə həm Yasəmən xanım öz kəndinin şəkilini belə kompüterdə də təqdim elədi olaraq, həm də dedi ki, baxın, bu mənim pasportum, bu mənim doğulduğum yer, mən oraya gedə bilmirəm. Avropa insanı üçün bu, böyük bir faciə sayılır. Biz bu şəkildə dünyaya çıxa bilərdik. Təəssüflər olsun ki, o pasportlar o zaman yığıldı. Nə oldu onların taliyi və pasportlar yoxsa biz özümüzü, məsələn, Qafar Çaxmağlı olaraq siz özünüzü o yurdun necə tarixi sakini, əzəli sakini kimi təqdim eləyə bilərsiniz? Bəli, çox haqlısınız, Rüfət bəy. Bilirsiniz, çox təəssüf ki, biz zamanında bəzi şeyləri anlamamışıq deməyin, yəni bəzi şeylərin fərqinə varmamışıq, yəni bəzi şeylər. Deyək ki, o zaman pasportlar dəyişəndə, sovet pasportlarının dəyişəndə onlar pasport stollar vardı, oralarda yığılırdı, sonra da arxivlərə göndərdi. Onların taleyinlə maraqlanmalıydıq və biz indi Ermənistan və Ermənistanda Azərbaycandan gedən 200 mindən çox qaçqın söhbəti gedir. Yəni, onların qaçqın statusunu ləğv eləməyiblər. Amma biz, yəni, söhbət buradan gedən ermənilərdən gedir. Bəli, bəzi məişət səviyyəsində baxmışıq bu işə və deyək ki, bunların bəzi loqotları var, bəzi güzəştləri vardır. O güzəştlərdən xali olmaq üçün, azad olmaq üçün qaçqınların statusudur ləğv eləmişik. Və biz beynəlxalq təşkilatlara bununla bağlı çıxa bilmirik. Ermənilər çıxır, deyir ki, bax, Azərbaycandan, Bakıdan gələn qaçqınlarımız var, bunların haqqı, hüququ var, orada əmlakı qalıb. Biz amma çıxa bilmirik. Və biz bunu bərpa eləməliyik və biz İrəvan Türk Cumhuriyyətinin hədəfləri içərisində bu var və biz qaçqınların statusunu bərpa eləmək mücadiləsi verəcək öz ölkəmizdə, yəni o statusu bərpa eləmək üçün. Biz dediyiniz kimi beynəlxalq təşkilatlara ispat eləmək üçün ki, biz oradan çıxmışıq, bəzi sənədləri yalnız pasport deyil, deyək ki, orada yaş kağızı var,
başka sənədlər var, tapuları var bəzi evlərin, yəni müxtəlif sənədlər var. Onlar da 90-cı illərdə Azərbaycan Qaçqınlar Cəmiyyətində bir kampaniya getdi və ev-ev düşüb o insanların nəyi qalıb, hansı sənədləri var, onlar da yığılıb. Onların bir hissəsi Azərbaycan Qaçqınlar Cəmiyyətində var. Bir hissəsində orada toplanan sənədləri o vaxt Azərbaycan Qaçqınlar Komitəsinə göndərilib və indi belə bir iddialar var ki, o vaxt onun müddəti keçdiyinə görə yandırılıb. Ya ortada bir sənət yoxdur. Onun da üzərinə biz gedirik. Niyə dövlət bu şəkildə münasibət sərgiləyib? Dövlət deyincə bilirsiniz içimizdə yəni buna düşməncə yanaşan adamlar da olub. Yəni bəlli erməni ideolojisinin Rus ideolojisinin o pasportların olan yığılması dönəminə vaxt olub konkret olaraq. Pasportların yığılmasından söhbət getmir. Pasportlar deyək ki, mən Ermənistanda doğulmuşam, Ermənistan SSR yazılan pasportumdur. Bunu dəyişdirirəm, Azərbaycan vətəndaşı oluram və o pasport stolda baş verir. Yəni polis idarələrində baş verir. Orada onu təhvil verirsən, onlar da götürür, sənədləşdirir, hansısa arxivdə saxlayırlar. Onun da üzərində onlar da araşdırılmalıdır, ortaya çıxarılmalıdır ki, bu sənəddə. Mənim nəzərimdə belə 1988-89-cu ildə Azərbaycana gələn o statistikanı onu da uzun müddət az göstərməyə çalışdılar. Mənə elə gəlir ki, 300 mindən çox Azərbaycanlı Ermənistandan 88-89-cu ildə gəldi. İndi biz bir siyahıya alma, məsələn, həm internet saytımızda da buna başlamışıq. Yəni, siyahıya alma, yəni Qərbi Azərbaycan kökənli olan insanların siyahıya almasını keçirəcək. Və bu da artıq belə deyim ki, mənə elə gəlir ki, bu əhalinin sayı 5 milyondan yuxarıdır. Harada da əsas yerləşdirilir? Əsasən Azərbaycandadır. Əsasən Türkiyədə 1 milyondan çox əhali var. Qazaxıstanda yaşayan, həm sürgün olurlar. İqdırdan Amasiyaya qədər Türkiyədə. Bəli, Rusiyada yaşayan var, Ukraynada yaşayan var, dünyanın müxtəlif yerlərində yaşayan var. Amma toplu şəkildə ən çox Azərbaycan və Türkiyədədir. Türkiyədə də yəni həm 1918-20-ci illərdə, həm ondan əvvəl və sonrakı mərhələdə də köçüb Türkiyədə. Və Aran rayonlarının arasında bir 20-30 min. Oradan köçənlər var. O bizim elə Azərbaycanın rayonlarında xeyli əhali var. Qafar müəllim, verilişimizin sonuna doğru yəqin ki, izləyicilərimiz üçün də maraqlı olacaq. İrəvan Türk Cumhuriyyəti bugün nə ilə məşğuldur? Gördüyünüz işlər barəsində də izləyicilərimizə bilirsiniz, İrəvan Türk Cumhuriyyəti biraz əvvəl danışdıq bəzi məqamlara. Doğrudur. Nə ilə məşğuldur? Yox, indi siz qeyd elədiniz ki, siyahıya alma təşəbbüsü. Bu özü bir işdir. Bu şəkildə yəqin ki, bir elmi araşdırmalarla da məşğulsuz. Siz özünüz bu sahədə, ölkədə çox tanınmış mütəxəssisiniz. İrəvan Türk Cumhuriyyətinin yəqin ki, özünün də bir komissiyaları var, fəaliyyətlə məşğul. Şübhəsiz, onlarla bağlı deyəcəm. İndi biz, bilirsiniz, birinci mərhələdə biz təşkilat işləri, strukturları oluşturduq. İrəvan Türk Cumhuriyyəti Millət Şurası var, İrəvan Türk Cumhuriyyətinin Dövlət Şurası var, Təmsilçilər Məclisi var, dünyanın müxtəlif yerlərində təmsilçilərimiz var. Bunların vasitəsilə biz həm ideologiyamızı həyata keçiririk, qarşımıza qoyduğumuz hədəflərə ulaşmaq üçün. Həm də bir təşkilatlanma mərhələsi aparırıq. İndi Azərbaycan və Türkiyədə biz regional mərkəzlər açırıq. Açırıq və bir neçə yerdə Azərbaycanda həm Türkiyədə mərkəzlər açılır və bu mərkəzlərin də özlərinin məclisləri olacaq. Bu məclislər də İrəvan Türk Cumhuriyyəti Millət Şurasına nümayəndələrini verəcəklər və biz tələsmədən çox da irəli addımlar atıb yanlış hərəkətlərə yol vermədən bu mərhələni aparıb çox yuman ki, bir qurultaya gedəcək. İrəvan Türk Cumhuriyyəti seçkilərə gedəcək və bu seçkilər nəticəsində daha da bu dediyim bu strukturlar legitimləşəcək.
Evvel tanınma istiqamətində, dünyada tanınma, beynəlxalq təşkilatlar tərəfindən tanınma istiqamətində fəaliyyətlər göstərəcək. Bir də indiki Ermənistan ərazisində bizim əhalimizə dəyən zərər, onların malı mülkünlə bağlı beynəlxalq təşkilatlara müraciətlər edəcək. O da bilirsiniz ki, beynəlxalq təşkilatlar fərdi qaydada qəbul edirlər. İndi onların üzərində iş gedir. Yəni, İrəvan Türk Cumhuriyyətinin bilirsiniz ki, bayrağı gerbi qəbul olundu. İndi himni hazırdır. Artıq onun orkestr ifası yaxında olacaq. Hörmətli bəstəkarımız Cavan Şirquliyev. Bəli, çox sağ olsun Cavan Şirquliyev. Can sağ olun. Buradan da mən Cavan Şirquliyevə çox təşəkkür edirəm. Nə yaxşı Cavan Şirquliyev var. Yəni bütün maşlarımızın müəllifi sayılır. Yəni işlərimiz çoxdur. Yəni əgər bunlardan danışsaq. Əvvəl təsis olanda üstünüzə gələnlər də çox oldu. Sanki indi biraz sular durulub. İndi yox, onlar özlərdir. Biz təsis olanda bütün Qərbi Azərbaycan təşkilatları və onların rəhbərlərini əməkdaşlığa dəvət elədik. Və onların çoxu da gəldi, iştirak elədi. Bəziləri də qısqançlıqla yanaşmışdılar. Sonra gördülər ki, bizim hədəflərimizlə onların hədəfləri üst-üstə düşüb, bəzən anladılar. Bəzi hallarda da gördülər ki, biz daha yəni doğru istiqamət götürmüşük və indi elə bir problem yoxdur. Çox şükürlər olsun. Və son sualla müraciət edirəm. Qarşıda hansı fəaliyyətləriniz gözlənilir? Yəni, artıq savaşın da biri tamam olur sentyabr ayında. Bu ötən bir il, 11 ay, 10 ay deyə ilab müddətində yəqin ki, İrəvan Türk Cumhuriyyətinin fəaliyyətində də müəyyən dinamika hiss olunub. Və sizin qarşıdakı fəaliyyətinizin əsas istiqamətləri nədən ibarət olacaq? Biz yəni, əhalimizin Qərbi Azərbaycana dönüşünü təmin etmək üçün yaranan şəraitdən istifadə eləyərək addımlar atırıq. Deyək ki, biraz öncə mən bəhs elədim Nüvədi kəndindən. Nüvədi kəndi yəni qəhrəman bir kənddir. 91-ci ilə qədər ən son indiki Ermənistan ərazisindən çıxan kənd olub. Ona qədər qəhrəmancasını orada qaldılar, vuruşdular. Sonra yenə çıxar kəndə yaxın Vejnəli kəndi var Zəngilanın. O kənddə yerləşdilər. O kəndin haqq və hüquqlarını müdafiə eləmək üçün hüquqi bir mücadilə veririk. Onun Nüvədinin Ermənistana verilməsi qərarının ləğvinə çalışırıq. İndi onun üzərində işləyirik. Artıq bizim Milli Məclisə müraciətimiz olub, həm də Nüvədilərin bir konferansı oldu. Və Qərbi Zəngəzurun indi bizim nəzarətimizdə olan, olmayan o əraziyə Azərbaycan əhalisinin yerləşdirilməsi bizim öncəliyimizdir. Çünki o daha yaxın bir perspektivdə ola bilər. Çünki bununla bağlı prezidentin də bir siyasi iradəsinin şahidi olub. Prezidentimiz də siyasi iradəsini ortaya qoyub və Göyçə ilə də bağlı eyni şeyləri söyləmək olar. Çünki artıq biz o sərhədlərimizə çıxmışıq, sərhədlərimizin o bir hissəsində bizim doğma torpaqlarımızdır və o torpaqlarımıza geri qayıtmaq üçün bir şəraitin yetişməsi də şərtdir. Bəli, yəni bu şərait də indiki halda yetişibdir. Zəngəzur koridorunun, Zəngəzur dəhlizinin açılması bir çox məsələləri həll eləyəcək. Biz buna inanırıq. Hər halda inanmalı olmağımız çox yaxşıdır. İnanmış olmağımız çox yaxşıdır. Bir də reallığı var və o reallığın da aşmaq deməli perspektivlərini, o reallığı, yəni acı reallığı aşma yollarını da az öncə dediniz ki, mövqe qoymalıyıq. Dövlət olaraq mövqe qoymalıyıq. Ölkə prezidenti Zəngəzura qayıdışla bağlı bir siyasi iradə ortaya qoyursa, bunun hüquqi tərəfləri də hazırlanmalıdır. Bugün yeri gəlsə, hərbi cəhətdən də hazırlıqlı olmalıyıq. Hər halda, əziz izləyicilər, bugün biz İrəvan Türk Cumhuriyyətinin Millət Şurasının sədri, Professor Qafar Çaxmaqlı ilə
İravana qayıdış yollarımız, tarixi torpaqlarımıza qayıdış yollarımız haqqında danışdıq. Qafar bəyə çox təşəkkür edirəm. Çox sağ olun, mən də minnətdaram sizi dəvət elədiyinizə görə. Çox təşəkkürlər. Daha bir verilişimizin sonuna gəlib çatdıq, əziz izləyicilər. Tarixi torpaqlarımıza, haqq etdiyimiz yurdlara qayıtmaq diləyi ilə bugünkü verilişimizi sona çatdırırıq. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun.